telefonumuza müraciət edən Çinarə Məmmədova bildirir ki, atası İlqar Məmmədov 30 avqust 2016-cı il tarixində idarə etdiyi mikroavtobusla avtoqəza törədib və nəticədə avtobusda olan iki nəfər dünyasını dəyişib. Onun sözlərinə görə qəzaya səbəb İstanbul şirkətinin sürücüsü Fikrət Osmanovun idarə etdiyi nəqliyyat vasitəsindəki reklam lövhəsi olub. Belə ki, reklam lövhəsi 1,5 metr qarşı zolağa çıxacaq qədər böyük olduğundan qəza vəziyyəti yaradıb. Məsələ ilə bağlı şahid ifadələri, video və şəkillər olsa da Fikrət Osmanova qarşı cəza tədbiri görülmədiyi kimi İlqar Məmmədov barəsində 5 il 6 ay həbs qəti imkan tədbiri seçilib. Məsələnin təfərrüatları barədə daha ətraflı video reportajda. Mənim atam Məmmədov İlqar Osmanoğlu. 30 avqust 2016-cı ildə deməli Qəbələ-Bakı rayonu mikroavtobus sürücüsü olub, sərnişin daşıyırdı. Deməli yolda İsmayıllı Muğalını yolunda avtoqəzaya düşdü. Qarşı tərəfdə oldu İstanbul şirkətinin sürücüsü Fikrət Osmanovla. O evokatorun üzərinə düzgün şəkildə yerləşdirmədiyi üçün plakatı, lövhəni mənim atamını elə maşının içərisinə girməklə iki nəfəri öldürdü. Atanın maşında iki nəfər? Bəli, bəli, iki nəfərin, bəli. Amma mənim atam hal-hazırda həbsdədir. 5 il 6 ay atama həbs cəzası veriblər. Səbəbsiz yerə, günahsız yerə mənim atam günahsız yatır. Halbuki Fikrət Osmanov onun yerinə olmalıydı. 1 metr yarım qarşı tərəfin zolağına çıxıbdır. Həm reklam. Bəli, bəli. Amma yəni bu belə getməməlidir. Heç bir yerdə yəni göstərilməyib ki, qarşı tərəfin yolunu sən pozmalısan. İstanbul MMC reklam şirkətidir. Bizim müstəntiq Şahin Osmanov. Deməli, qəza olandan sonra atam, yəni bütün çəkilişlər yenidən olundu hamısı. Şahin Osmanov dedi ki, atama sənin heç bir günahın yoxdur, narahat olma. Yəni, səndə günah ola bilməz, mümkün olan bir şey deyil. Belə deyildi. Bizim şahidlərimiz də var idi, heç bir şahidimiz belə deyə narazılıq bildirmədi, heç biri atamla narazı deyildi. Hamısı dedi ki, reklam lövhəsi düzgün şəkildə aparılmadığı üçün maşına zədə yetiribdir və iki nəfər həyatını dəyişibdir. 8 aydan sonra atamı çağırırlar məhkəmə, İsmayılı məhkəməsinə çağırırlar. Orada qəti imkan tədbiri görülür atama ki, atam ötmə manevri edibdir. Amma halbuki, bəli, bəli, amma halbuki heç bir ötmə manevri yox idi, olmayıbdır. Yəni, bizim şahidlərimiz də bunu təsdiq edibdir, amma bu sənədlərin içərisində şahidlərin təsdiqi yoxdur. Pulla bizim şikayətçimiz yazdırıb ki, bəli, halbuki arxada yatmış idi, amma deyir ki, düzdür, şikayət etdi, şofer ötmə manevri edib, amma etməyib. Elə bir şey olmayıb. Ötmə manevri olsaydı, kimi ki ötürdü, ən azından həmin maşın xəsarət almış olardı. O maşın da xəsarət almayıbdı, çünki o maşın atamın qabağında gedirdi. O gedib çıxıb getmişdir, onda heç bir problem yox idi. Qəti imkan tədbiri görüləndən sonra Şəki Apellyasiya Məhkəməsi atamı buraxır, bəraət verir, buraxır və yenidən ekspert rəyini tələb edirik biz. Amma ekspert rəyi yenidən həminki kimi eyni qüvvədə də qalır. Bizim yenidən apellyasiya məhkəməmiz olur, apellyasiya məhkəməmizdə bizim qərarımız qüvvədə qalır. Qüvvədə qalandan sonra yenidən Ali Məhkəməyə şikayət bildirirlər, qarşı tərəf şikayətimiz bildirəndən sonra Ali Məhkəmə rədd edir. Rədd edir və yenidən qaytarır Şəki Apellyasiya Məhkəməsinə. Şəki Apellyasiya Məhkəməsinə qaytarandan sonra müəyyən bir vaxt yəni verilir orada məhkəmələr olduğu üçün. Müəyyən bir vaxtdan sonra atam yenidən məhkəməyə gedir və 5 il 6 ay hökm oxunur atamın. Yəni, halbuki heç bir günahı yoxdur, 5 il 6 ay cəzası verilir. Qarşı tərəfin heç bir günahı olmadığı ispat olunur. Heç kəs demir ki, bu plakat necə şəkildə gətirildi, necə şəkildə aparıldı deyilmir. Atama 5 il 6 ay cəza oxunanda atam hakimdən tələb etdi plakatı. Hanı plakat, hanı mənim lövhəm, artıq lövhə doğranılmışdır. Niyə lövhə doğranılır? Əgər məhkəmə hələ ki bitməyibsə, gedirsə məhkəməmiz, nədən lövhə yoxdur ortalıqda? Nəsə bir, deməli, maddi problemlər var da, maddiyyət var, ona görə də artıq, bəli, bəli, maddi maraq olduğu üçün lövhə yoxdur ortada. Çünki onlar görəcəkdir ki, hardan dəyilibdir. Onlar onu görəcəkdir. Ona görə də onlar onu yox elədilər.
şikayetçimizden səbəbini soruşduq ki, niyə bizdən şikayet elədin də? Yəni, əvvəl birinci səfərdə eləmədi. Birinci səfərdə eləmədi. Dedi ki, yəni, mən görmədim necə oldu hadisə. Hı. Amma ikinci dəfə oca papama qəti imkan tədbiri görüləndə dedi ki, siz mənə heç bir hörmət etmədiyiniz üçün mən şikayet elədim sizdən. Ali məhkəməyə verdik. Ali məhkəmədə həmçinin baxmadı. Eyni qaydada bir dənə atama nöqsan görülür ki, siz niyə qabaqdakı lövhəni görmədiniz? Yəni bir dənə onu deyirlər hamısı, siz deyir, yəni atama hamısı dedilər ki, sən lövhəni görmədin. Bəli, bəli, lövhəni görməli idin. Amma halbuki atamın qabağında yük maşını var idi. Onu görə bilməz. Heç bir şofer onu görə bilməz. Nitolka atam, heç kəs görməyəcəkdi onu. Mən istintakımızı yenidən aparılmasını istəyirəm. Atamı günahsız yerə tutublar. Rüstəm Yusubov, Şahin Osmanov düzgün şəkildə rəy ekspertlərini çıxarmayıblar. Mən xahiş edirəm, düzgün baxılsın işimizə, bir daha baxılsın. Yəni, belə olmaz. Dəfələrlə Zakir Qaralova biz yazdıq, məktublar yazdıq, xahişlər yazdıq, müraciətlər yazmışdım. Onun heç birinə cavab gəlmədi. Heç birinə cavab gəlmədi. Ümumiyyətlə, heç bir yerdən cavab gəlmir bizə. Atamın işində rüşvət, yəni ən böyük rolu rüşvət oynayır. Niyə? Çünki məhkəmə olanda atama qarşı tərəfin vəkili diplomat əlində gələrkən atama dedi ki, Məmmədi Vilqar, görürsən bu diplomatı. Atam dedi ki, nə demək istəyirsən? Qayıtdı ki, bax, bu diplomat səndə yoxdur. O diplomat olmadığı üçün sən bu məhkəməni udmayacaqsan və Azərbaycanda məni indiyə nə qədər ağır cinayətlərdə udan olmayıb. Bax, o vəkil? Adı Əli, məşhur Əli Topal gedir. Yəni, Topal olduğu üçün, çünki onun bir ayağı şikəstdir. Ha, o dedi ki, yəni sənin pulun yoxdur, pulun olmadığı üçün sən yatacaqsan. Həmçinin də Şahin Osmanov, o da qayıtdı, dedi ki, Məmməd Vilqar, yəni sən yatacaqsan. Şahin Osmanov kim idi? Bizim müstəntiq. Hal-hazırda baş prokurorluqda işləyirmi o? Bəli, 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 işləməlidir, hal-hazırda da oradadır məncə. Mən prezidentimizdən xahiş edirəm, bizə köməklik göstətsin, bizim atamızın yəni bu işinə görə köməklik eləsin, niyə bizə cavab vermirlər, niyə düzgün şəkildə mənim atamı niyə günahsız yerə salıblar içəri, niyə yatmalıdır, yəni araşdırma olsun, bir daha istintak olsun, lövhəni niyə doğrayıblar, bu insan hələ ki cəzası verilməmişdən qaba lövhə doğranılıbdır. Əgər bunların bir günahı olmasaydı, bir səhvləri olmasaydı, yəqin ki doğranmazdı da. Deməli, bunların özlərinin səhvi var burada. Səhvi var ki, oca əsas sübut yoxdur ortada. Əsas sübut olmamış, mən də təsdiq eləyə bilmirəm. Əsas sübutu gətirsinlər. Mənim atam tələb edir, haqqını tələb eləyir, qanunu tələb eləyir. Mən prezidentimizdən xahiş edirəm, mənim atamı içəridə qoymasın. Bizim ailəmiz 3 qız, 1 qardaşım var. Yəni biz qalmışıq atasız. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.